boyda sənətin var, yoxsa dağ boyda dərdin, mətanət? Sənətimi xalq deyər. Qısa konkret, mənə uzun-uzad danışma. Mənim eləcə otanda danışma. Canıvı dağlarım, uzun-uzad danış. Ona mənim haqqım var. Vaxt gedir. Səndən sənətkar danışır, ehtiyatlı ol. Aha. Dərd deyəndə ki, şükür Allaha, elə böyük dərdim deməzdim. İndi hamının dərdi var. İndi hansıdır? Hər ikisi. Vurulanda, aşiq olanda aparıcı, müğənni yoxsa biznesmen? İndi o mənim şəxsi həyatımdır, onu mən açıqlamıram. Birini dedə, isə mən deyim. Vurulanda onlar heç biri o dediyi sadaları babamdır. Yalancı. Mən sənə deyirəm. Dəqiq. Allahla insanın arasında bir lütfi eşq var. Yaxşı. Onu sadalayıb bölgələrə, o belə filan kəsdi pulludur, imkan. Mən elə şeylər fikirləşmirəm. Yaxşı. Günorta 2-də, axşam 7-də, yoxsa gecə saat 12-dən sonra? Nə? Nə bilim, özüm başa düşdü, mən dedim. Açıq danış da. Deyir, açıq dedim. Yox, mənlə gizli oyun oynama, açıq danış. Günorta 2-də, 7-də, yoxsa gecə saat 12-də sonra? Telefonla səninlə danışıram. Yox, yemək yeməyin deyirəm. Mən indi bu aralar kökəlmişəm. Mənə fərq etmir saatını. Bir də gözə saat 3-də açdım. Elə də, dedin, saat fərqləmir, əsələm. Onu hərə bir türə yozacaq. 80-ci illərin mətanəti, 90-cı illərin mətanəti, yoxsa 2000-ci illərin mətanəti? 1800-ci illərin mətanəti. Mətanət həmişə cavandı, həmişə gözəldir. Sən nə istəyirsən? Xumarın nazı, aşıq Zülfiyyənin sazı, bəs mətanətin? Mətanətin də xoş avazı. Aha.